Assalamu alaikum wa rahmatullahi wa barakatuhu. Ben Xalqara Şərq Türkistan Təşkilatlar Birliki Baş Katibi Abdurşid Əmin. 5-ci yol qətlamı hamımız bilgəndək, Xitayının Şərq Türkistanda yürgüzü vatqan irqi qırğınçılıqını bütün dünyaya aşkar qılğan bir kün və bir vəqə hesablanıdı. 5-ci yol qətlamı xalqımızın yaş oğlanlarının, yaş kızlarının məcburi halətdə Xitay ölkələrgə elib verilib, üyədə məcburi əmgək silinqallıqı, qul işçi sübtüdə, irqi kəmsitişkə, irqi ayrımıçılıq uçurğallıqı, şunundak dəfsəndə qılınğallıqı, 26-cı iyon günü de Şəvgən yüzəgən vəqə bunu bütün dünyaya ispatlab bəlməkdə. Şunundak 5-ci yol qətlamı Şərq Türkistanın işğal qılınğallıqının bir ispatı hesablanıdı. Xalqımızın işğal qılınğan millət sübtüdə muamilə qılınğallıqı, ulanın heç qandaq bir qanuni hüququnun yox ikənliki, xalqancı öldürüldüğallıqı, xalqancı yox qılınmadığallıqınınki ispatı hesablanıdı. Xalqara Şərq Türkistan Təşkilatlar Birliki 5-ci yol qətli amının bu mənalarını, bu ifadələyidiğən mühim noxtalarını közü tutub, bugünün Şərq Türkistan məsələsidir ki, mühim bir günə, mühim bir xatirə günə aylınışını ümid qılıb, bir qatar fəaliyyətlərini uğurlaşdırdıq. Məqsədimiz bugünün Türk İslam dünyası və başqa millətlər tərəfindən Şərq Türkistan məsələsində könül bölüşdə kritik bir günə, bir noxtaya aylınışını ümid qılımız. Orlaşırgan faaliyetlerimizin birincisi namayiş ve akbarat ilan kılış yığıldırı. Türkiye'de İstanbul, Konya, Kastamonu, Bursa, Kahramanmaraş, Malatya, Samsun ve başka rayonlarda namayiş ve akbarat ilan kılış yığıldırı ötküzülmekçe. Bulunma İstanbul'da, Türkiye İstanbul'daki barlık halkımızın katnışı bilen kent külümde namayiş ve akbarat ilan kılış yığıldırı ötküzülüdü. Ankara'da Tulpar Türkçüler Cemiyeti bilen hemkarlaşıp resim körgezmesi ve akbarat ilan kılış yığını Kızılay rayonunda ötküzülüdü. Konya'da Kayalı Park'ta Konya Teşkilatlar Birliği bilen hemkarlaşıp namayış ve akbarat ilan kılış yığını ötküzülüdü. Bursa'da Konya'daki Birlik Vakfı ve Uygur Kültür Okuyucular Kulübü başçılığı da 15. yıl meydanında resim körgezmesi ve akbarat ilan kılış yığını ötküzülüdü. Kastamonu'da seher vaxtları saat 7'de Küzeykent Ulu Camii'de namayiş ötküzülüdü ve akşam saatleri 5.20'de Nesrullah Camii meydanında bu akbarat ilan kılış yığını Birlik Vakfı, Memur Sen, Ensar Vakfı, Yaş Memur Sen, Eğitim Bir Sen Katarlık Teşkilatlarının hemkarlığı da elib verildi. Kahramanmaraş'ta okşaşlam Kahramanmaraş Teşkilatlar Platformu'nun ki hemkarlığı da saat 12'de Ulu Cami aldı da akbarat ilan kılış yığını ötküzüldü. Malatya'da Malatya Soykan Bahçesi de kez saat 5.20'de İHA ve Malatya Teşkilatlar Platformu hemkarlığı da akbarat ilan kılış yığını ve namayış ötküzüldü. Samsun diyene okşayışla İHA Samsun şöbüsü bilen hemkarlaşıp akbarat ilan kılış yığını ve namayış ötküzüldü. Fransiyadaki İslami cemaatlerinin ki Xalqara Şərq Türkistan Təşkilatlar Birlikimiz əmkarlaşıb atqan təşkilatlarının ki təşəbbüsü bilən bütün İslami cəmaatlər tərəfindən qısqa filmlər və məzmunlar təyyar alınıb. Ürümçü qətlamı və şunundak Şərq Türkistan irqi qırğınçılıqıdın dünyanın hər qaysı cəylərdəki müsəlmanlarını, bilumu Fransiyadakı İslami cəmaatini xəbərdar qılış məqsədidə və onların Şərq Türkistan xalqı üçün hərəkət qılışığa onları çağırış məqsədidə hər xil uçurulan materiallar turlarda tartılıdı. Şu arkalık İctimai Teratku Vasiteleri 5. yıl günü məxsus halette Şərq Türkistan meselesi bilen toşkuzuludu. Şunundaki İndonezya'da hem okşaştırdaki faaliyetle elib verildi. Malaysiya'da akbarat ilan kılış yığını İctimai başka faaliyetle elib verildi. İndonezya'da okşaştırdaki faaliyetle okşaş günü elib verildi. Kuveyt'te sabık milletvekili ve başka meşhur erbapla bilen beraber Şərq Türkistan Ulemalar Birliği reis vekili Mehmetcan Damollam bilen birlikte Şərq Türkistan irqi qırğınçılığı ve 5. iyul qətlamı hakkında tor söhbüt elib verildi. Şunundak 4. iyul günü Türkiye'deki İslami cemaatlerini, İslami iqimini Şərq Türkistan için erkeğe kılışkı çağırış, 5. iyul qətlamını haberlendiriş məqsidi de Ehsan Şenocak, Cübeli Ahmettek, İslami cemaat rehberleri bilen birge Türkistan TV'de məxsus söhbət oranlaşdırılıb. 5. yol günü ötküzüldüğün namayişlerimizde bütün Türk halkının katnışı çağırı kılınıdı. Ve şu arkalık
Şərqi Türkistan məsələsinin Türkiyədə təxmin güclü qədəti gün tərtibə kilişi üçün hərəkət qılınadı. 5-ci yıl gün axşam yenə Twitter söhbətxanları da Ərəb tur məşhurları ilə birgə 5-ci yol qətlami və Şərqi Türkistan irqi qırğınçılıq haqqında söhbətlə nəx meydanda elib verildi. Şunundakı yenə Xalqara Şərqi Türkistan Təşkilatlar Birliki dünyanın hər qaysı cəhirlərdəki kişilərinin Şərqi Türkistan irqi qırğınçılıqına və 5-ci yol qətlamına könül bölüşü üçün onun xəbərdar buluşu məqsədi də təyyar qılğan qısqı filmlərini Facebook və YouTube-da ilan bir şərqılıq ən az 5-6 milyon kişinin Şərqi Türkistan məsələsinin xəbərdar buluşuğa təyyarlıq qıldı və bu, bugün və ətirin itibarən inşallah torlarda tarqılışqı başlaydı. Bu tarqıtılğan video və qısqı filmlərinin tarqılışı üçün xəlqimizin həsli qoşuşunu ümit qılımız. Şunundakı yenə 5-ci yol günü axşam saat 10-da Ürümçi qətli amidin irqi qırğınçılıq içi, yəni Ürümçi qətli amından soykırma digən başlıq bilən, mavzu bilən hashtag bağlayıq deyilib verildi, ərəbçi və türkçə. Bunun qımı barlıq qırındaşlarımızın əmkarlışını ümit qılımız. Cümlədən Türkiyə İstanbul'da konsul aldı deyilib verildiğən namayışımızda xəlqimizin təxmi küçlük qoluşunu ümit qılımız. Allah xalasa Safa Göydə, Çardaqlı Bikətdə, Zeytinburnu'da Marmaray Bikti'de, Başakşehir'de birinci etap Balkan Koçusu da Selim Paşa'da Uygurlar ultraklaşkan rayından namayış meydanına məxsus avtobuslar orulaştırıldı. Halkımızdan saat 8'de şu noktalığı yığılıp buluşunu, en kin kasım saat 9'da, 9.20'de konsul aldığı tak bulup buluşunu ümit kılımız. Namayışımız Allah xalası saat 10 bilen resmi başlanıdı, 11 bilen akhbarat ilan kılış yığını ve biz teklif kılgan siyasi partiyle yerlik teşkilat mesulleri ve cemaat erbaplarının söz kılışı bilen faaliyetimiz devamlaşıdı ve nait dağduğulu kaletti bu faaliyetimizin ötküzülüşünü ümit kılımız. Halkımızın kök bayrakları bilen, kök şarpıları bilen cüşkün halette bu namayışımızı kolluşunu ve şunundak şu günü dünyanın her kaysa cahilleri elib verilgan faaliyetlerimizini özünün bir kişilik əsisini, koşunu ümit kılımız. İnşallah 5-ci yol günü namayışta kürşeyli.